Dünəndən bir neçə dostum gəlmək istəmirəm mən məsələn üstünə, amma test o qədər parça bir 50 adam zəng edir ki, Vüqar müəllim, sən o qazini niyə bağışladın, sən niyə belə elədin, sən niyə elədin, sonuna qədər gedərdin. Mən hamısına da eyni sualı verirəm ki, sonuna qədər deyəndə nə eləməyəm, gəyib vurub öldürməliyik bir-birimizi. Sonuna qədər hara gedirik biz? Niyə bir-birimizə qarşı olanda biz sonuna qədər getməyi bacarmalıyıq ki? Niyə məsələn, başqa məsələlərdə yox, amma fərdlər arasında münasibətdə sona qədər getməli. Hökumətə münasibətdə yox, çəkilib durmalıyıq qıraqda, amma bir-birimizə gələndə bir-birimizi vurub öldürməliyik, sona qədər getməli. Niyə? Adam üzr istədi, qardaş. Bağışlanmasını istədi. Bu da Azərbaycanın bütövlüyü uğrunda canını verən uşaqlardan biridir. Qazilərdən biridir, veteranlardan biridir. Səhvini anladı, bundan bitdi getdi, da siz məni ta... Bu qədər yazırsınız, yazırsınız, irad bildirirsiniz, sən düz eləmədin, sən belə elədin, sən... Qardaş, mən gedib adamı öldürən deyiləm, adam da gəl məni öldürən deyil. Oldu, qutardı, xahiş edirəm. Məsələn, bəlkə də bunları çoxsun sizi tanımasam, bu dostlarımı tanımasam, deyirəm ki, bunların hamısını qızışdırıb ötürürlər. Amma tanıyıram axı çoxsun, bilirəm ki, qızışdırma deyil. Sadəcə, mənə qarşı olan, onun o işlətdiyi ifadələrdən dolayı həddən sonra qızğındırlar, hissdidirlər və buna görə mənə deyirlər ki, sən niyə bağışlayırsan onu? Ona görə hər kəsdən xahiş edirəm, narahat olmasınlar. Hər şey kontroldadır. Və biz bir millətin, bir dövlətin, bir xalqın övlətləriyik. Bir-birimizi qırmağa gəlməmişik biz bu dünya. Bir insan üzr istəyirsə, əhd eləyirsə, bizim də onu bağışlamaq borcumuzdur, boynumuzun borcudur. Necə ki, işlətdiyimiz günahlardan dolayı Allahdan üzr istəyəndə Allah da bizi bağışlayır. Ona görə Allah Taala nə deyir? Qisas al. Amma bağışlasan daha yaxşı. Çünki niyə? Mən bağışlayanam. Mən bağışlayanam. Ona görə də qardaşlar, bu məsələni xahiş edirəm. Bir-birimizin üstünə getməyək. Məni çox qızışdırmağa ehtiyac da yoxdur. Zaten mən siz desəz də qızışmayacağam. Çünki adam artıq dediyim kimi səhvini etiraf elədi, bitdi məsələ. Xahiş edirəm bu məsələnin üzərinə bir də getməyək. Şahin bəy deyir ki, Elvin bəy sağ olsun, yaxşıdır. Çox keçib iyi vurma. Soyuq dəyməsi yoxdur. Vüqar bəy. Nə yazdı ki, Elvin bəy, Aybəddaqla Vüqar müəllimi qədrin bilin. Bu kişi dəyərli kişidir. Sağ olun, qardaş. Allah var eləsin. Onu bir dəfə yazdı, düzdür. Ona görə ki, dəfələrlə yazsan, ona görə Şahin bəy deyir ki, artıq eləməyə, şirin çağır.